Biz gəlmişik İmam Zamanla əhd və imanımızı təzələyək. Ağa, təzələməyə gəlmişəm əhd və imanımı. Mən sənə bir söz verməyə gəlmişəm. Mən sənin zuhurunun intizarında olmağa söz verirəm. Mən vəzifələrimi bilməyi, onlara əməl eləməyə söz verirəm. İmam Zamandan bir əhdimiz var. Hədisdə var. İmam Zaman zuhur eləyəndə, insanlar onu görəndə hər bir insan deyəcək, aha, mən bunu tanıyıram ki, mən görmüşəm ki. Elə bir insan yoxdur ki, İmam Zamanı görməz. Görür, tanımır. Hamımız görürük. Bəlkə də görmüşəm, tanımamışam, əhəmiyyət də verməmişəm. Buyurur, diqqətli olun.